Türkiyə Silahlı Qüvvələri Azərbaycanda oldu, ümumiyyətlə onların rəhbəriyyəti Azərbaycana gəldi və bu ərəfədə Putinlə İlham Əliyevin danışığı baş tutdu. Azərbaycan mətbuatı yazdı ki, Rusiyanın Ermənistana silah göndərməsindən Azərbaycan tərəfinin narahatlığı bildirilib, lakin Rusiya mətbuatı bunu koronavirusla bağladı. Ümumiyyətlə, bu danışıq nə idi və necə dəyərləndirirsiniz? Mən Fərid bəy, sizi də, tamaşaçılarımızı da salamlayıram. Bu, təbii ki, belə olmalıdır. Ümumiyyətlə, informasiyanın qaydası var. Hər ölkə özünə uyğun formada, öz dövlətin mənafeyinə uyğun formada informasiya çatdırır. Amma əslində baxanda bu zəngin özünün əhəmiyyəti böyük. Azərbaycanın əvvəlki illərə nisbətən mövqeyinin daha möhkəm olduğunu göstəricidir. İlk növbədə bu zəngdən əvvəl onu başlayaq ki, paralel olaraq da Türkiyə Milli Müdafiə Naziri Hülüsü Akar'ın rəhbəri elədiyi heyət gəlmişdi Azərbaycana və onun da Azərbaycan Prezidenti ilə görüşü oldu və bu da bir gövdə nümayişi idi. Böyük bir nümayəndə heyəti, hərbi çevrənin nümayəndə heyəti Azərbaycana gəldi və ətraf dövlətlərə də, dünyaya da Azərbaycanın tək olmadığını göstərdi. Biz ilk növbədə ondan başlayaq ki, Azərbaycana bir təslimçilik mövqeyi adətən yer edilir ki, dünya qoymaz, ondan sonra Rusiya qoymaz, ətraf ölkələr qoymaz, iri güclər qoymaz ki, Azərbaycan öz ərazilərini işğaldan azad eləsin. Yəni, 5-ci kolon illərlə bu təbliğat aparır. Qrant alanlar da eyni zamanda paralel olaraq bu təbliğat aparır. Hakimiyyətin içində, müxalifətin içində qorxaq mövqe tutanlar da bu təbliğat aparır. Yəni, BMT nizamnaməsinin 51-ci maddəsinə görə işğala məruz olan ölkənin özünü müdafiə etmə hüququ var. İlk növbədə bundan başlayaq. Yəni, beynəlxalq hüquqdan başlayaq. Bu hüquq var. İkinci, Azərbaycan indiyənə qədər olduğundan daha fərqli mövqedədir. Azərbaycan Qoşulma Hərəkatının sədridir. Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatı üzvlərinin əksəriyyətinin Azərbaycanla münasibəti yaxşıdır. Bir də ən əsası, qardaş, Türkiyənin mövqeyi, ümumiyyətlə, dünyada mövqeyi güclənib. Yeni dünya düzənində də Türkiyənin güclü mövqeyə olmasını barədə biz dəfələrlə demişik. Yeni də vacib şərtdir və indiki məqamda da Türkiyə Azərbaycanın arxasında durdu. Azərbaycanın yanında olduğunu göstərdi və Azərbaycanla bir mövqedə olduğunu göstərdi. Fürsətdən istifadə edərək, onu da deyim ki, məsələn, dünyada Avropa İttifaqı yaradılmı, nə bilim, OBC, iri təşkilatlar yaradılır. Azərbaycanla Türkiyə dəfələrlə bu təklif səslənilib. Konfederativ dövlət çərçivəsində ola bilərlər. Heç bir sakıncası, heç bir qorxusu filan yoxdur. Əslində, baxanda biz bundan istifadə eləməliyik. Və ən əsası da odur ki, Azərbaycan nümayəndə, Türkiyə nümayəndə heyətinin Azərbaycanın gəlişi dövründə Azərbaycan prezidentinin Rusiya prezidenti ilə danışıqları oldu. Və bu danışıqlarda da, əvvəlki dövrlərdə heç yazmazdılar bunu. Bu danışıqlar dövründə də Azərbaycan prezidentinin, deməli, Rusiya prezidentinə müəyyən iradlar səsləndirilməsi gündəmə gəldi. Doğrudan da bu kritik məqamda Rusiya ənənəvi olaraq Ermənistana dəstək göstərdi. Baxmayaraq ki, Putinin Paşinyanına xoşu gəlmir, Rus elitasının Ermənistan hakimiyyətindən xoşu gəlmir və onu da nəzərə alaq ki, Rusiyanın istəməməsinə baxmayaraq Paşinyanı, Soros, ətrafı bunlar hakimiyyətə gətirə bildi. Yəni, demək, odur ki, deyə bilərik ki, hər şey Rusiyanın iradəsinə asılı deyil. Rusiyanın iradəsindən asılı olma məsələlər də gündəmə gəlir. Vaxtı ilə belə idi ki, Azərbaycan da Rusiyanın təsir dairəsində qəbul olunurdu, Gürcüstan da Ermənistan da. Yavaş-yavaş proseslər dəyişdi, Azərbaycan artıq Rusiyanın təsir dairəsindən çıxır. Və Rusiya mətbuatındakı verirlər ki, İlham Əliyev Putini koronavirusa qarşı mübarizə üçün hazırlanan vaksinə görə təbrik etdi. Belə də ciddi səslənmir. Yəni, hər şey aydın görünür. Müəyyən bir proses ola bilər, Rusiyanın yenə təsir dairəsi var, ümumi deyək ki, Azərbaycan-Türkiyə münasibətləri ilə bağlı, digər məsələlərlə bağlı müəyyən, deyək ki, məsləhətləşmələr də olar, bir şey də olar. Amma faktında qalır ki, Azərbaycanın mövqeyi artıq əvvəlki mövqeyi deyil, fərqlidir. Bu bizim üçün üstün cəhətdir. Məsələn, digər tərəfindən baxaq. Misal üçün, şəxsən mən qısa bir müddətdə Azərbaycan ordusunun Türkiyə ordusu ilə birgə bizim torpaqlarımızın işğaldan azad olması məsələsini vacib hesab edirəm. Bizim gündəmimiz budur. Dəfələrlə demişəm. Amma bir şeyə də baxaq ki, misal üçün, hakimiyyətin əlində İlham Əliyevin əlində informasiya resursları daha çoxdur. Müəyyən dövrü onlar daha dəqiqlə ölçüb içə bilərlər. Amma bu müharibə qaçılmazdır.
gec tez biz torpaqlarımızı azad edəcəyik. Hamı belə deyir. Amma bizim gec tez belə söz oynatmağa da yerimiz yoxdur. Qısa müddət Azərbaycan hakimiyyətində hesab edirəm. Ölçüb içini götürəcək həm daxili qüvvələri, həm xarici qüvvələri, mani olan qüvvələri. Azərbaycanda bu əgər hərbi bir hərəkətlilik olarsa, ölkəni qarışdırmaq istəyən qüvvələri, mövqeyini filanı bunları ölçəcək. Ondan sonra və qərarlı surətdə bu problemin üstə gedəcək. Azərbaycan da gedəcək, Türkiyə gedəcək. Çünki burada həm Azərbaycanın milli mənafiyinə təhdid var, həm Türkiyənin milli mənafiyinə təhdid var. Belə məqamda bizim geri çəkilmək yerimiz yoxdur və biz çalışmalıyıq ki, Azərbaycanın daxilində də bir sabitlik olsun və qüvvələr nisbətini birləşdirək Türkiyə ilə bərabər və Türkiyə ilə qüvvələr nisbətini birləşdirdikdən sonra qısa müddətdə biz problemimizi həll edəcəyik. Açığı deyim, Ermənistan perspektivi olmayan bir dövlətdir. Ermənistan bu ərazidə bir PKK kimi bir qurama bir dövlətdir. Necə PKK-nı yaradıblar, necə ayrı-ayrı terror təşkilatlarını yaradıblar. Ermənistan da burada həmin o səpkidə bir dövlət adında bir şey yaradıblar. Amma perspektiv üçün, yeni dünya düzəni üçün Ermənistanın bu xəritədə yeri yoxdur. Balaca dövlətdir, sağda türklər, solda türklər, bunlar da hamıya düşmənçilik eləmək istəyir. Və mümkün deyil. Müəyyən dövr gedəndən sonra Azərbaycanın bütövlüyü məsələsi gələcək, Türk dünyasının bütövlüyü məsələsi gələcək. İndi Turan ordusu gündəmdədir, birazdan deyək ki, Türk dövlətlərinin bir birliyi yarana bilər, biləcək. Və bu istiqamətdə Ermənistanın yeri yoxdur və Ermənistan rəhbəri də çox böyük səhv edir ki, deməli, çəkisindən qat-qat ağır yükün altında girmək istəyir. Ona bir daş atır, buna bir daş atır və də axırda da əzilib gedəcək. Ona görə Azərbaycanın perspektivi işıqlıdır. Azərbaycanın perspektivindən qorxmaq lazım deyil, sadəcə biz hədəfləri düz seçib, kimlə əməkdaşlıq eləməliyik, kimlə hansı istiqamətə getməliyik, kimlə deyək ki, bir ittifakda olmalıyıq, bunu dəqiqləşdirməliyik. Və daxildə də əgər Azərbaycan əleyhinə hansısa qüvvələr varsa bunu açıq-açıq deməliyik və buna qarşı mübarizə aparmalıyıq. Ölkədə rüşvət, korrupsiya varsa da buna qarşı mübarizə aparmalıyıq. Ölkədə 5-ci kolonun təmsilçiləri varsa bunlara qarşı açıq mübarizə aparmalıyıq. Fərqi yoxdur. Hansı dövlətin agentura şəbəkəsi olur olsun, onlarla bağlı Azərbaycan müxalifəti də, iqtidarı da, mətbuatı da mübarizə aparmalıdır. Bir də bir şey deyim, bizim seçim məsələsi gələndə açığı, biz dəqiq bilməli, biz Rusiya ilə Amerika Birləşmiş Ştatları arasındakı seçimdə Amerika Birləşmiş Ştatlarını seçmələk 100%. Çünki dünyanın hegemon gücüdür və Azərbaycanın indənə qədər əyaqda qalması üçün Amerika Birləşmiş Ştatlarının çox böyük rolu olub. Vaxtı ilə İndi əsrin müqaviləsindən danışırlar, neft kontraktlarından danışırlar, digər məsələlərdən danışırlar. BP təzə gəlib dənizdə yer qazanda İranın deməli gəmiləri gəlmişdir, atəş açmışdılar. Və deyirlər ki, 15 dəqiqə vaxt ver, çıxın buradan. Onun qarşısını Rusiya almadı. Əslində baxanda Rusiya təhdid edirdi. Onun qarşısını Amerika aldı. Yəni biz perspektiv üçün strateji hədəflərimizi düz seçməliyik və kimlə daha yaxşı münasibətlər qurmalıyıq, bunu da seçməliyik. Rusiya bizim qonşu dövlətdir, böyük dövlətdir, tarixi ənənələrimiz, əlaqələrimiz var. Bunların bizim heç bir düşmənçiliyimiz olmamalıdır. Amma onlar düşmənçilik eləyir. Bizim iqtisadi, üzr istəyirəm, iqtisadi əlaqələrimiz də olmalıdır, humanitar sahədə də əlaqələrimiz olmalıdır, elmi, texnoloji, digər sahədə əlaqələrimiz də olmalıdır, bir qonşuluq yaxşı, qonşuluq münasibətimiz olmalıdır. Biz istəyirik Türkiyə, Rusiyada münasibəti yaxşı olsun. Amma Rusiyanın, nə qədər ki, Rusiyada demokratik rejim yoxdur, nə qədər imperialist təfəkkürlü insanlar Rusiyanın dərin dövlətinə, Rusiyanın dövlətinin əsas hissəsinə rəhbəri edirsə, problemlər var. Ona görə ehtiyatımızı dəldən verməməliyik, amma qısa müddətdə fürsətdən istifadə edib torpaqlarımızı işğaldan azad eləməliyik. Cəmiyyətdə belə bir fikir var ki, Türkiyə ordusu Azərbaycanda hərbi bazasını yaratmalıdır, birlikdə Azərbaycanla birlikdə Dağlıq Qarabağ işğaldan azad etməlidir. Lakin bu fikirlər səsləndikcə biz bir sıra hökumət nümayəndələrinin açıqlamalarını gördük ki, bu Rusiya Azərbaycan münasibətlərinə xələl gətirə bilər. Yəni, cəmiyyət bazanın yaradılmasını istəyir, lakin hökumətin bir neçə nümayəndəsi, misal olaraq Zahid Orucuq edir ki, bu Azərbaycan-Rusiya münasibətlərinə xələl gətirə bilər. O tip adamlar özləri deyirlər ki, onlar elə bir söz sahibi deyil. Onlara kimsə nəsə deyir, deyirlər. Və yaxud da ki, bir qismi bu 5-ci kolonun nümayəndələridir. Araşdırmaq lazım deyil bunları. Belə təslimçi mövqeydə çıxış edən adamları, Azərbaycan deyək, milli mənafiyyənə zidd mövqeydən çıxış edən adamları bunları araşdırmaq lazımdır. İndi mən görürəm, o millət vəkillər statusu qazanıb, orada xeyir qism adam var, buna təslimçi mövqeydir. Əslində baxanda biz bu parlament təsis olunandan sonra dedik ki, bu parlament Rusiyanın təsir dairəsində olan parlament. Bu parlament buraxılmalıdır. Yenə təklif edirəm mən, parlament buraxılmalıdır. Əgər biz ərazi bütövlüyünü təmin etmək istəyiriksə, paralel olaraq bu rus başlardan yaxamızı qurtarmalıyıq.
Parlamenti Rusiyanın təsirində olan adamlara vermək olmaz. Bir xeyir qism adam belədir. Biz niyə Rus məktəblərinin sayını artırdıq ki? Biz Türk məktəblərinin sayını artırmalıyıq. Biz Türk məktəblərinin sayını artırmalıyıq. Biz Türk təhsil sistemini, ondan sonra İngiliz, Amerikan, nə bilim mən, Fin təhsil sistemini, Avropa təhsil sistemini Azərbaycana gətirməliyik. Amma biz Rus təhsil gətirdik, Rus dilində danışanlar çoxdur. Şəhərin mərkəzinə gedin, şəhərin mərkəzində Rusça danışırlar. Bakı şəhərin, Azərbaycanın paytaxtı, Bakı şəhərin mərkəzində Rusça danışırlar. Bu Rus başlar illərlə bu mövqə qazana-qazana gəliblər. İndi də Rusya yaltaqlanırlar və yer gəlində təhdid edirlər, dövlət təhdid edirlər bunlar. Ayrı-ayrı strukturlarda var. Bunlardan yaxamızı qurtarmalıyıq. Və eyni zamanda heç çəkinmədən prosesin üstə getməli. Bax, yadıma düşmüşkən bir məsələn toxunum. Çünki diqqətdə oldu, sonra yayındı. Bizim general vuruldu. Düzdür, sərhəd döyüşləri vaxtı. Hesabımızı düz götürmək lazımdır. Deməli, burada neyini, harada təmizləmə iş aparmalı, harada daha çox araşdırma aparmalı, o bölgədə olan hərbi hissədə aparmalı, aparılmalı ki, bu koordinatları kim verə bilər? Eləcə də informasiya sahəsində kim bu kritik məqamda bizə faktiki düşmənçilik edən, Ermənistanın arxasında duran Rusiya yönəlik mövqe bildirirsə, bunların içində bir araşdırma aparmaq lazımdır, bir təmizləmə aparmaq lazımdır bunları. Bunlar bir agentura şəbəkəsidir. Rusiyanın əleyhinə bir şey danışmaq olmur, bunlar çıxır. İranın əleyhinə danışmaq olmur, bunlar çıxır. Bir başqa ölkənin, deyək ki, Avropanın hansısa Fransanın əleyhinə danışmaq olmur, nə bilim Avropa şurasında olan digər ölkələrin əleyhinə danışmaq olmur. Hamısının bu agentura şəbəkəsi çıxır. Və görürsünüz, bir gərgin vaxt olan kimi bütün ölkələr töküldü Türkiyənin üstünə. İndinin özündə deyək ki, bir şans yaranmışdı, yəni yaranıb ki, Türkiyə də Azərbaycana dəstək versin, biz problemimizi həll edək. Və Türkiyənin Ağdənizi yönün problemləri çıxdı. Ən çox canfəşanlıq edən kimdir? Fransa. Bu Fransa kimdir? Nə vaxtdan demokratiyanın beşiği olub Fransa? Fransa indiyənə qədər də sömürgəçiliklə məşğul olub. Afrikanı sömürüb, ən çox müstəmləkəçiliklə məşğul olan dövlət bu olub. Əlcəzairdən milyonlarla insan qırıb, digər ölkələr, Afrika ölkələrində. İndi baxır, görür ki, Türkiyə güclənib, Türkiyənin bölgədə rolu artıb, dünyada rolu artıb və indiyənə qədər Ermənistanın arxasında duran Fransa bu məsələdə bizə mane olur. Türkiyənin başını qatır orada. Yunanistəri qızışdırıb ortaya salmaq istəyir. Nə bilim, digər ölkələri, o birisini bu. Yəni, bizim Milli Məclis üzvləri bu məsələləri dəqiq bilməlidirlər. Və biz də çalışmalıyıq ki, Milli Məclisdə də, dövlət rəhbərliyində də milli mövqədə duran insanlar təmsil olunsunlar. Və dünyada gedən prosesləri də bilsinlər, perspektivi də bilsinlər. Azərbaycanın da Türk dünyasında gələcək böyük perspektivi var. Dünyanın enerji resurslarına ehtiyacı azalır. Əsasən bu Rusiyanın, misal üçün, Rusiyanın əlində enerji resursu var idi, təzyiq edirdi hamı. İndi bu Rusiyanın əlindən bu çıxır. Digər ölkələr var ki, bunları təzyiq edirdi, çıxır. Türkiyə, misal üçün, burada çox çevik rol oynayır. Azərbaycanda enerji resursları var. Bizim vasitəmizlə Türkiyə xeyli enerji resursu alır. Ağdənizdə görürsünüz, deyək ki, bir komanda yerləşdirib orada, araşdırma işlərlə məşğullar. Orada nə qədər, elə sən deyək, çox böyük neft də yoxdur, amma strateji məsələdir. Türkiyə görürsünüz, Liviya ilə də əlaqələrini gücləndirib, digər ölkələrlə də çevik xarici siyasət yürüdür, bu bizə xeyirdir. Biz bunların hamısını düz hesablamalıyıq. Eşid bəy, Azərbaycan Livana yardım göstərdi, lakin biz kütləvi informasiya vasitələrindən oxuyuruq, sizə xarici mediyadan, sizə daxili mediyadan oxuyuruq ki, Livan Dağlıq Qarabağa Livan ermənilərini yerləşdirir. Bu nə dərəcədə doğrudur? Azərbaycan siyasəti hansı dərəcədə aparılır ki, bir tərəfdən yardım verir, bir tərəfdən də ərazisinə qeyri-qanuni olaraq, heç bir beynəlxalq hüquqa uyğun olmayaraq Livan erməniləri yerləşdirilir və hazırki dövrdə? Azərbaycana belədir ki, adətən özünü çox humanizm nöqtəyi nəzərindən fərqli göstərmək istəyir. Amma o dünyada müəyyən dövlətlər var ki, bunların Azərbaycan münasibəti yaxşı olmuyor. O cümlədən Livanın. Terrorçular da oradan çıxıb. Azərbaycanın ərazisində, Azərbaycana qarşı döyüşənlər, nə qədər Livandan çıxan adamlar var. İndi orada problem olub, deyək ki, o Livanın problemidir. Biz dost, ondan sonra düşmən, ondan sonra neytral bu dövlətləri seçməliyik. Hamı biz pul verəsi deyirik ki, niyə verməliyik ki? Dünya o Livana yardım edir, Livana 100 dənə problemi var, deyək ki, Azərbaycana qarşı da oradan çıxan adamların çox mənfi rolları var. Ona görə bu məsələni mən mətbuatda ki, qabardıldı ki, ehtiyac yoxdur yardım eləməyə və konkret bizim neqativ mövqeyimiz olmalıdır, mən ondan razıyam. Məsəl üçün, bir ara bizimkilər dururdu, Yasir Ərəfət gəlib Ermənistanda soyqırım abidəsini tanıyır, ermənilərin tərəfində durur, biz Fələstini müdafiə edirik, müsəlmanlar, nə olsun?
Yəni bizim dövlətə kimi münasibəti var, biz onunla münasibətlərimizi daha yaxşı saxlamalıyıq. Bu deyək ki, ayrı-ayrı aspektlərdən götürülməlidir, amma dost düşmən münasibətləri var ki, bunlar saxlanmalıdır. Məsələn, Pakistan bizə dost qardaş ölkədir. Biz onunla əməkdaşlığımızı dərinləşdirməliyik. Məsələn, Pakistanda bir zəlzələ olanda Azərbaycana müəyyən qədər bu humanitar yardım getmişdi, məktəblər filan. Bunları qabardılmalıdır. Bu istiqamətdə deməli fəaliyyətimiz daha yaxşı olmalıdır. Nəinki bizə düşmən olan ölkələrdir.